Rusiyanın Bryansk vilayətində Mi-8 helikopterlərinin və Su-34, Su-35 hərbi təyyarələrinin qəzaya uğraması nəticəsində 9 nəfər ölüb. Klintsk rayonunda Mi-8 helikopterinin qəzaya uğraması nəticəsində hər 3 ekipaj üzvü həlak olub. İkinci Mi-8 helikopterinin Unetsk rayonunda qəzaya uğramasından sonra daha 3 ekipaj üzvü həlak olub. Nijniyaya kəndində Su-34 qırıcı bombardmançı təyyarəsinin 2 pilotu həlak olub. Suretski Muraviye kəndində qəzaya uğrayan Su-35 qırıcısının pilotu da ölüb. Qeyd edək ki, bu rəsmi olaraq təsdiqlənməsə də Telegram kanalları vasitəsilə vurulan helikopter və döyüş təyyarələri ilə bağlı məlumatlar yayılıb.